Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim chipsləri. Özel. Yaxşı eləmisən, gətirmisən bu salamı. Biz də səni ürəkdən salamlayırıq. Çox istedadlı bir insan, çox istedadlı bir ifaçı. İlkin Dövlətov bu ad artıq musiqi sevərlərə, Azərbaycan tamaşaçısına çox yaxşı tanışdı. Xoş gəldin, əzizim. Çox sağ ol, Kazım. Dəyərli insan, əziz dostum və mənə doğma olan məkan.
Teşekkür ederim. Minnettarım. Bu ərəfələrdə sənin yaradıcılığında bir çox yeniliklər baş vermişdir. Biz bu barədə proqram boyu söhbət edəcəyik. Bu məşhur Sizə Salam Gətirmişəm mahnısı isə deyəsən yeni lent yazısıdır. Yeni aranjmandadır. Mən müəlliflər də icazənlə qeyd edeyim. Əlbəttə ki, mütləq. Mən çalışdığım qədər ifalarımın müəlliflərini qeyd edirəm. Və bu əsərin, mən buna əsər baxıram. Bəli. Əsərin söz yazarı bizim Güney Azərbaycanımızın böyük şairlərindən olan Mahmud Dəsbiş və bəstəsi isə Əli Səlimiyə məxsusdur. Və aranjman üçün də bizim qarşılıqlı dostumuz olan Rabi Səfərliyə çox təşəkkür edirəm. Çox gözəl, salamlayırıq. Biz də onu ürəkdən salamlayırıq. Salamlar və bu olsun. Gözəl mahnıya müşayiət etdi. Bu gənc istedadlar, hər biri mən inanıram ki, öz sahələrində Azərbaycanın çox önəmli ifaçıları olacaqlar. Mən salamlamaq istəyirəm sizi. Bizim əziz Aysel Rəqs qrupumuz Vagif Mustafazadə adına Uşaq İncəsənət Məktəbi. Bax, bu cür istedadlar yetişdirir, bu cür istedadlar hazırlayır. Alqışlayırıq, siz elə özünüzü alqışlayın. Və mən təşəkkürümü bildirmək istəyirəm Vagif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin rəhbəri İradə xanım Əliyevaya. Və əlbəttə ki, bax, bu gənclərin, bu yeni yetmələrin üzərində çalışan, onları bu məkana gətirən, onların əziyyətini çəkən Samirə xanım, çox sağ olun, çox təşəkkür edirəm sizə. Birazdan onlar yenə gözəl bir mahnıya bir rəqs hazırlayıblar. Təşəkkür edirəm sizə. Təşəkkürlər. Buyurun, dostlar. Sağ olun. İlki mən söylədim ki, sənin yaradıcılığında yeniliklər var. Bir neçə gün bundan öncə sən Qətərdən qayıtdın. Azərbaycan Mədəniyyət Nazirliyinin xətti ilə siz Qətərə yollanmışdınız. Bu səfərin məqsədi, ümumiyyətlə bu səfərin səbəbini istəyirəm səndən soruşum. Qətərdə Azərbaycan Mədəniyyət Günləri çərçivəsində Azərbaycan mədəniyyətimiz, musiqilərimiz bəli. Qətərdə nümayiş olunurdu və Azərbaycanın belə deyək, ən gözəl musiqiçiləri, mədəniyyət xadimləri ilə birlikdə mənim də o tədbirdə iştirak etməyə mənim üçün ayrıca bir qürur idi. Bəli. Mədəniyyət Nazirimiz Adil müəllim və Mədəniyyət Nazirimizin mavini Fərid müəllimlə birlikdə biz Qətərdə böyük bir silsiləli konsertlər təşkil olundu və demək olar ki, 4 gün ərzində müxtəlif ərazilərdə, Qətərin müxtəlif ərazilərində ən gözəl, ən böyük səhnələrində Azərbaycan Mədəniyyət Günləri qeyd olundu və mən də Kamerin orkestrindən, Qara Qarayev adına Kamerin orkestr və Azərbaycan xalq çalğı alətləri ilə birlikdə mənim də bir ifam oldu orada. İnandırım sizi çox qürur verici anlar yaşadım. Yəni bir gənc ifaçı olaraq mənim də o böyük tədbirə dəvət almağı mənim üçün, yəni qeyd etdiyim kimi, ayrıca bir qürur idi. Mən təşəkkür edirəm dövlətimizə və Mədəniyyət Nazirliyimizə. İlkin Dövlətov hörməti tamaşaçılarımız, deməli, Azərbaycanda keçirilən çox məşhur bir mahnı müsabiqəsində bir çıxışı ilə həqiqətən də yaddaşlarda iz qoymağı bacardı. Məşhur xalq mahnısı, eləmi? Getmə. Bəli. Getmə, getmə, gəl mahnısı ilə səs imkanlarını ortaya qoydu. Necə maraqlı bir ifaçı olduğunu göstərmiş oldu və bugün bir daha onunla tanış olacaqsınız yaxından. Təkcə milli musiqi deyil, ümumiyyətlə, İlkin Dövlətov o ifaçılardandır ki, həm də müxtəlif janrlarda ifadə bilər. Plastilin kimi bir ifaçıdır. Yəni, istəsəz caz oxuya bilər, istəsəz rock oxuya bilər. Yəni, oxuyar həqiqətən də. Və bugün bu proqramda dediyim kimi özünü göstərəcək. Bayaq, məsəl üçün, sizə salam gətirmişəm oxudu. İndi isə pop üslubunda mənim çox sevdiyim və 106.3 FM radiosunda çox tez-tez səsləndirdiyim Tərs mahnısını istəyirəm ki, eşidək. Mənim çox sevdiyim mahnı Özərdə, hörmətli tamaşaçılarımız, axşamınız xeyir olsun.
bir gümanda. Çox qəribə şeylər olur bu zamanda. Hər kəs məni tərk eləyib gedən anda, birdən-birə səni gördüm. Ümidlərim qanad açıb rəqs elədi. Xəyalını gördüm o gün, mənə səndən bəhs elədi. Dedi kimin gözü qaldı, işimizi tərs elədi. Xəyalını gördüm bugün, mənə səndən bəhs elədi. Dedi kimin gözü qaldı, işimizi tərs elədi. Hasretim var gözlerinin süzgüsüne. Gel bak hele bu adamın sevgisine. Bugün baktım eşkimizin gözgüsüne. Tek o idi ümit yerim, o da sınmış ümitlerimi ekseledi. Xəyalını gördüm bugün, mənə səndən bəhs elədi. Dedi kimin gözü qaldı, işimizi tərs elədi. Xəyalını gördüm bugün, mənə səndən bəhs elədi. Dedi kimin gözü qaldı, işimizi tərs elədi. İşimizi tərs elədi. Xəyalını gördüm bugün, mənə səndən bəhs elədi. Dedi kimin gözü qaldı, işimizi tərs elədi. Xəyalını gördüm bugün, mənə səndən bəhs elədi. Dedi kimin gözü qaldı, işimizi tərs elədi. İşimizi tərs elədi. Çox sevirəm bu mahnını, həqiqətən də. Özəldə İlkin Dövlətov. Mən düşünürəm ki, insanlar, prodüserlər, belişmə gələn qonaqlar həmişə deyirlər ki, bu işdə, bu sənətdə populyar olmaq üçün istedad, bilmirəm, zövq, bunlar hamısı öz yerində, bir də ifaçını deyirlər, həm də şansı olmalıdır. Sən nə düşünürsən? Səncə, populyar olmaq üçün şans nə dərəcədə önəmlidir? Kazım, sualından ilk öncə mən mahnının müəlliflərini qeyd edim. Mütləq, buyur əzizim, buyur. Özür istəyirəm. Mən bu mahnıya görə söz və musiqisi bizim dəyərli dostumuz Adil Rəkidiyə təşəkkür edirəm. Kimə? Adil Rəkidi. Mən ürəkdən salamlayıram Adili. Adilə salamlar olsun və yenə də aranjman Rabil Səfərli. Çox gözəl. Və qaldı ki suala, şans məsələsi əslində ola bilər kimlərdəsə şans gətirir, amma mən işimi heç vaxt şansa buraxmıram. Məncə də. Çünki insan nə qədər üzərində işləsə, mənə elə gəlir, şanslar özü gəlir, ifaçını tapır və mən də əslində bir tərəfdən də özümü nədə şanslı hiss eləyirəm? Şanslı hiss eləyirəm ki, mən arzuladığım yerə gəlmişəm, arzuladığım yerdəyəm. Şans mənim üçün odur, amma ifa baxımından ondan sonra digər məsələlərdə isə şansa buraxmıram heç vaxt işimi. Biz özəli birazdan davam etdirəcəyik. Hörmətli tamaşaçılarımız, hələlik. Mən sizə istəyirəm verilişimizin baş sponsorundan danışım. Söhbət Berqa çaylarından gedir. Qarşıda bizi gözəl bir bayram gözləyir. Axırıncı çərşənbə, torpaq çərşənbəsi xüsusilə qeyd olunur. Novruz bayramı və bayramda süfrədə nə olar? Əlbəttə ki, azərbaycanlı olaraq biz günümüzü çaysız təsəvvür etmirik. Çayın ən yaxşısını seçin, çayın ən yaxşısını dəmləyin süfrənizdə. Əlbəttə ki, Berqa çaylarından söhbət gedir. Zəhmət olmasa gətirin, biz dəyərli qonağımız İlkinə də bu çaydan, Azərbaycan məhsulundan hədiyə etmək istəyirik. Təşəkkür edirəm. Çox sağ olun. Bu sənindir, əzizim. Təşəkkür edirəm. Bunu bizdən və əlbəttə ki, əhvalımızı dəyişdirən Berqadan qəbul etdik. Mən çox sevdiyim çaylardandır. Nuş olsun.
Sevə-sevə içəcəm. Nuş olsun. Hörmətli tamaşaçılar, verilişimizin xüsusi sponsoru isə sevdiyimiz verilişləri, sevdiyimiz filmləri, serialları daha da maraqlı edən Cipsim Chips'lərdir. Cipsim Chips'lərindən də biz dəyərli qonağımıza hədiyə təqdim etmək istəyirik. Müxtəlif çeşidləri vardır. Lime dadında, tomat, sadə, klasik chips'lər. Təşəkkür edirəm. Tomat dadında, kebab, burada gördüyüm kebab dadında təbii məhsuldur. Dadlıdır, ləzzətlidir. Buyur əzim. Səsə də ziyanı yoxdur. Qətiyyən, qətiyyən. Çünki təbii məhsuldur. Təbii nə varsa onun ümumiyyətlə ziyanı yoxdur. Cipsim doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Özəl. Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Cipsim chipsləri.
Təşəkkür edirəm sənə. İlkin çox gözəl bir mahnıydı. Həqiqətən də, yəni bir əsər deyərdim. Bir əsər, bəli, eynən. Əsər. Mahnının müəlliflərini istəyirəm, eşitdim səndən. Bu mahnı, bu əsər mənim üçün yazılıb. Yəni, ilk dəfə mən ifa etmişəm. Sanki illər öncə, sanki nə bilim, bilməm, çox uzun illər öncə oxunulmuş bir mahnı kimi gəldi. Niyə görə? Çünki bu qəzəl... Qəzəl, bəli. Molla Pənah Vaqifin qəzəlidir. Bəstəsi isə bizim hər birimizin sevimlisi, bizim Respublikamızın əməkdar artisti Vüqar Cəmalzadəyə məxsusdur. Salamlayırıq biz Vüqar Cəmalzadəyə. Mənim üçün yazıb bu əsəri və ilk olaraq, ilk dəfə olaraq biz bunu mədəniyyət paytaxtımız Şuşada ifa etmişik. Nə gözəl. Bəli. Biz sənin o bəyax dediyim zövqündən birazdan yenə tanış olacaq. Musiqi zövqündən deyil, bu dəfə geyim zövqündən. Çünki yanılmıramsa, indi sən deyirsən geyim dəyişəcəksən. Bəli. O zaman mən səni yola salıram özəl kulisə, özəl kulisə, geyimini dəyiş və geri dön bizə. Yenə çox gözəl bir klasik musiqi ilə geri dönüş edəcək bizə. Musiqisi Ələkbər Tağıyev, sözləri Mədinə Gülgün. Sən gəlməz oldun və bu mahnını müşayiət edəcək yenə də Vaqif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin Aysel Rəqs qrupu. Səni səbirsizliklə gözləyirik. Buyur. Gəlirəm. Taşlara mı değdi sırrı ehdi?
yaşamak eşkıyla bizde gelen kuşlar yuva kurdu, sen gelmez oldun, sen gelmez oldun, sen gelmez oldun, sen gelmez oldun. Yarım gözleyirim, gözleyirim. Massimo Mebel'in özel üçün xüsusi göndərdiyi kürsüdə əyləşdik və bu axşamki qonağımızla söhbətimizi davam etdiririk. İlkin, bir daha xoş gəldin, əziz dostum. Çox sağ ol. Bu yaxınlarda, bir neçə ay bundan öncə sənin adını mən Avroviziya seçim turlarında da gördüm. Yəni, namizədliyini irəli sürmüşdün. Bəli. Bu barədə danışaq, yəni Avroviziyaya getmək istəyin var idi. Kazım, ümumilikdə hər bir mələ gəlir ki, ifasının bir missiyası var. Hı-hı. Mənim də sənət yolunun missiyası musiqimizin təbliğatıdır. Yəni, harada oluramsa olub. Avroviziya çoxdankı arzum idi. Və mən Səs Azərbaycan doğma nağmələrdən sonra fikirləşirdim ki, öz namizədliyimi irəli sürüm. Elə bu fikirlə davam eləyəndə mənə dostum, bizim Azərbaycan musiqisini də dünyada təbliğ edən Etibar Əsədli. Bəli. Salamlayıram Etibarı da. Çox istedadlı. Mənə yazdı, zəng vurdu, danışdıq. Dedi ki, əgər istəyirsənsə, biz birlikdə Avroviziya seçimlərinə qatıla bilərik. Mən ümid edirəm ki, düzgün mahnı seçiləcək bu il. Çünki bir neçə ildir ki, seçim düzgün deyil. Mən bir tamaşaçı və bir dinləyici olaraq fikrim deyir. Ümid edirəm ki, bu il düzgün mahnı seçiləcək. Çünki keçən il, məsəl üçün və ondan öncəki illərdə bilsən, təqdim olunan mahnı Avropada özündə onun ən yaxşısı vardır. Yəni, o mahnılarla biz Avropanı təcrübləndirə bilməzdik. Yəni, ora gedən bütün gənclərimiz əlindən gələni elədilər. Yəni, 2008-ci ildən Avroviziya biz artıq təbliğ olunuruq, təmsil olunuruq. 2008-ci ildən bugünə qədər yəni, Azərbaycan gəncləri layiqincə Azərbaycanı təbliğ və təmsil ediblər. İndi digər məsələlər isə, məsələn, sən deyirsən bir tamaşaçı kimi, sənin təbii ki, öz fikrindir. Yəni, o yarışma biraz oxumaqla bərabər bəzi məsələlər də var, yəni bildiyimiz kimi. Hələliksə, mən səndən yenə gözəl bir mahnı eşitmək istəyirəm. Bu mahnını eşitlərə düzünsəm təəccübləndiyim. Bu mahnını mən müasir estradamızda Xalqarısı Eyüb Yaqubovun ifasında eşitmişəm. Əlibaba Məmmədovun deyəsən mahnısıdır, yanılmıramsa. Bəli, bəstəsi Əlibaba müəllimindir, Allah yəni qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Sözləri isə 30 il ömrü yaşadı və 30 il ərzində bizə necə gözəl əsərlər, necə gözəl sözlər qoyub getdi. Mikayıl Müşfiq, Allah yəni qəni rəhmət eləsin. Yaşa məhəbbətim, yaşa ürəyim. O səni unutdu, sən unutmadın. Sən unutmadın. Yaşa məhəbbətim, yaşa ürəyim. Çox mənalı mahnıdır. Bəli. Buyur. Ömrünü başa ürəyim, sevgi hədəfini nişan.
Dəydi mi oxların daşa ürəyi Sevgi hədəfini nişan alanda Dəydi mi oxların daşa ürəyi Sən canı canandan ayrı tutmadın Odur ki vəfasız deyildir adı Sən canı canandan ayrı tutmadın Odur ki vəfasız deyildir adı O səni unutdu, sən unutmadın Yaşa məhəbbətim, yaşa ürəyim O səni unutdu, sən unutmadın Yaşa məhəbbətim, yaşa ürəyim Yaşa məhəbbətim, yaşa ürəyim Deryasında ruhum bir ada Fırtınam ziyada, dalgam ziyada Sevgi deryasında ruhum bir ada Fırtınam ziyada, dalgam ziyada O eller gözeli düşende yada Az kalır hayalım şaşa üreyim O eller gözeli düşende yada Az qalır xəyalım şaşa ürəyim Sən canı canandan ayrı tutmadın Odur ki vəfasız deyildir adı Sən canı canandan ayrı tutmadın Odur ki vəfasız deyildir adı O səni unutdu, sən unutmadın Yaşa məhəbbətim, yaşa ürəyim O səni unutdu, sən unutmadın Yaşa məhəbbətim, yaşa ürəyim Yaşa məhəbbətim, yaşa ürəyim O səni unutdu, sən unutmadın Yaşa məhəbbətim, yaşa ürəyim Yaşa məhəbbətim, yaşa ürəyim Yaşa məhəbbətim, yaşa ürəyim Təşəkkür edirəm, bəyəq biz reklam fasiləsində bizim Əziz operatorumuz Azər bəy deyir ki, qonağımız deyir, necə mədəni danışırsa, necə mədəni insansa, mahnıları da o cürdür. Yəni, həqiqətən, yəni sənin danışığınla
mahnıların üslubu, aranjumanı, ifası həqiqətən də üst-üstə düşür və mən mahnı zamanı melaman bir insanam, mən musiqini çox sevən bir insanam və ona görə də zaman zaman sənə yaxınlaşıram, belə rəqs edirəm, bu sənə mani olmur ki? Yox, yox. Ya, çünki mən bir neçə qonaqlarımdan eşitmişəm ki, sən demə mənim gəlib onlarla bərabər rəqs etməyim onlara xoş təsir göstərməyibdi. Yaxşı ki, bəzi aparıcılar kimi onların sözünü ağzında qoyub reklamlara bağlanmamışam, onların sözünü ağzında yarımçıq qoyub sponsorlarını təqdim eləməmişəm. Biz insan yaşın üstündən yaş gəldikcə, inşallah Allah da mənə elə bir yaşlılıq qismət eləyər, ağlım başında olar. Və Allah mənim ağlım başından almaz. Yəni inşallah ki hələlik isə verilişimiz gecə saatlarında yayımlandığı üçün istəyirəm sən bizim üçün gecələr mahnısını ifa edəsən. Burada çox verilişə hazırlaşarkən qulaq astım. Xoş oldu mənə. Və indi istəyirəm ki gecələr ifa edə, gecələrin də müəlliflərini də qeyd edeyim. Buyur. Gecənin yaradıcısı belə deyək, o mahnının yaradıcısı Rabi Səfərli, söz musiqisi Rabi Səfərliyə, nərməkar şair dostum, hər tərəflidir maşallah, elə aranjman da Rabi ilə məxsusdur, gecələr səslənsin. Buyur əzim. Hüzün və tənhalıq, otağımın hər tərəfi Yenə bomboş və soyuq yatağımın sol tərəfi Getsəm nəyə yarar hər ünvanda intizarın Bir gəlsən də görsəm bir bitsin dərd qubarım Gecələr sənsiz gecələr həsrətin sinəmdə gecələr Gündüzlər səni düşünüb Çətin yatam gecələr Gecələr sənsiz gecələr Həsrətin sinəmdə gecələr Gündüzlər səni düşünür Çətin yatam gecələr Yatağımın sol tərəfi Getsəm nəyə yarar Hər ünvanda intizarın Bir gəlsən də görsəm Bir bitsin dərd qubarım Gecələr sənsiz gecələr Həsrətin sinəmdə gecələr Gündüzlər səni düşünüb Çətin yatam gecələr Gecələr sənsiz gecələr Həsrətin sinəmdə gecələr Gündüzlər səni düşünüb Çətin yatam gecələr Gecələr, həsrətin sinəmdə gecələr Gündüzlər səni düşünüb Çətin yatam gecələr Gecələr sənsiz gecələr Həsrətin sinəmdə gecələr Gündüzlər səni düşünüb Çətin yatam gecələr İndi yanmıramsa deyəsən Klasik gitara ilə Bəli, klasik gitara ilə klasik musiqi ifa eləyəcəyik Maraqlıdır, nə seçim edəcəksən bizim üçün? Oxuyaq Hazırsınız? Bəli, biz hazırıq Buyurun o zaman, eşidək Yanılmıramsa siz sözləri Respublikanın Əməkdar İncəsənət Xadimi Şərəf və Şöhrət Ordenli
Baba Bəziroğlu'nun və musiqisi mənim sevimli bəstəkarım Kamal müəllimin artıq səs sorağı təkcə Azərbaycanda dünyadan, deyil, Azərbaycanda kənarda da yayılan Nigaran Amansı ifa edəcəksiniz. Buyurun, buyurun, buyurun. Ömür boyu gözümdə şah, qəlbimdə arzu kar. Bu həsrəti daşıyıram, sənsiz daşıyıram. Mən bir təhər yaşayıram, sənsiz yaşayıram. Təkcə sənlən nigaranam, sənlən nigaranam. Ömür ötür keçir aram ara, heç bilmirsən bəlkə yoxam varam. Səni səni soruşaram, sənlən nigaranam. Ömür ötür keçir aram ara, heç bilmirsən bəlkə yoxam varam. Yalnız səni səni Aykazım soruşaram, səndən nigaranam. Səndən nigaranam, nigaranam. Musiqiyə olan sevgin, bax burada da özünü göstərdi. Gözəl boğazlar etdin, bəli. Çox sağ olun. Çox sağ olun, yolçu bəndə sizə də çox təşəkkürümü bildirəm. Sağ olun. Çox sağ olun dostlar, çox sağ olun. Səsinə qüvvət ilkin, ürəyinə qüvvət. Sən də mənə qoşuldun. Hə, qoşuldum. Mənim üçün düzdür, bu çox yüksək idi. Mənim üçün dəm idi. Sən ürəyinin səsini eşitdim. Hə, təşəkkür edirəm. Şeylərdə. Hörmətli tamaşaçılarımız, özəl davam etməkdədir. Mən sizə bir daha verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Söhbət Berqa çaylarından gedir. Qarşıda bizi gözəl bayramlar gözləyir. Çərşənbələrimiz var qarşıda. Sabah növbəti çərşənbəni qeyd edəcək, yer çərşənbəsinin növbəti həftə sonuncu çərşənbə, torpaq çərşənbəsi. Bilirəm ki, süfrələr qurulacaq, kimin ruzusu nəyə çatırsa, kimin imkanı nəyə çatırsa bir süfrə açacaq və özünə yaxşı bir çay dəmləyəcək. Çünki çaysız bir ailə təsəvvür etmirəm, çayın ən yaxşısını seçin, Berqanı seçin. Berqa bu mövsümdə də sizə, sizin evinizə xoş əhval gətirəcək. İstədiyiniz çeşidini dəmləməklə əhvalınızı daha yaxşı edə bilərsiniz. Berqa, xoş əhval Berqa ilə əhvalınızı dəyişin, nuş olsun. Dəyərli tamaşaçılar, verilişimizin xüsusi sponsoru isə Chipsim Chips-lərdir. Chipsim Chips-lərinin də müxtəlif çeşidləri vardır. Lime dadında, tamat, kebab, pendilli, şüütlü, soğanlı, sadə klassik chips-lər hər biri tam təbii kartofdan hazırlanır, orqanik məhsuldur. Və əziz valideynlər, uşaqlarınız əgər chips istəyərsə, onlara mütləq chipsim alın. Çünki chipsim tam təbii kartofdan hazırlanan bir məhsuldur. Doğma Azərbaycanımızın tarlalarından süfrənizə gətiriləndir. Nuş olsun. Özəl. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Chipsim chipsləri. Reklamlar bitdi. Doğma ARB TV-də hörmətli tamaşaçılarımız, axşamınız bir daha xeyir olsun. Bugün həftənin bazar ertəsidir. Hamınıza xoş həftə arzulayıram. Həftəniz, gününüz xoş keçsin. Mən bu axşamki dəyərli qonağıma İlkin Dövlətova çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Bugünkü repertuar üçün, bugünkü mahnılar üçün, maraqlı söhbətlər üçün, kübar, mədəni söhbətlər üçün, sənət dolu söhbətlər üçün. Uğurların bol olsun. Çox sağ ol, əziz. Çox sağ ol, Kazım. Mən icazənlə təşəkkür etmək istəyirəm sənə və İlham müəllim başda olmaqla bütün kollektivə təşəkkür edirəm. Doğrudan da Azərbaycan mədəniyyəti üçün çalışan bir kollektivdir. Minnətdarıq. Bir dinləyici kimi və
ifaçı kimi xüsusi təşəkkür edirəm sizə. Uğurlarınız daima bol olsun. Təşəkkür edirəm. Nə yaxşı ki, mənim də yolum özəldən keçdi. Sənin hələ yolun özəl mediyadan çox keçəcək. Səndə ki, bu istedad var, səndə ki, bu talant var. Biz səninlə hələ çox görüşəcəyik. Və səni mənə sevdirən sonda o məşhur mahnını Getmə. Getməni. Qal mahnısını sonda yenə dinləyəcəyik. Hə. Bu sözləri mən sənə deyərdim. İlkin getmə. Getmə qal. Amma verilişimizin vaxtı bunu mənə söyləyir ki, mən səninlə sağolaşım növbəti görüşlərə qədər. Hörmətli tamaşaçılarımız, verilişimiz artıq özəl medianın YouTube səhifəsində yüksək 4K keyfiyyətlədir. Baxa bilərsiniz və keyfiyyətdən zövq ala bilərsiniz. Gecəniz xeyrə qalsın. Gözlərin aldı məni, kəməndə saldı məni. Getmə, getmə, gəl gözəl yar. Getmə, getmə, gəl. Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim çipsləri. Özəl.